vətəndaşların banklarda olan depozit gərlərinə vergi güzəştlərinin tətbiqinə başlanılacaq. Xəzər xəbər xəbər verir ki, Millət vəkili Vüqar Bayramov bildirib ki, vergi məcəlləsində edilən dəyişikliklərdə vətəndaşların əmanətlərindən əldə edilən gərlərinə güzəştlər nəzərdə tutulur. Vergidən azad olma iki istiqamətdə həyata keçiriləcək. Deputat bildirib ki, fiziki şəxslərin hər bir bankda milli valyutada 18 ay və daha çox vaxta yerləşdirdiklərinin əmanətlər üzrə faiz gərləri vergidən azad olacaq. Qüzəştlərinin 2024-cü ilin yanvarın 1-dən tətbiqinə başlanacaq. Vergi məcəlləsində təklif edilən dəyişikliklər Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində keçrilən iclasda müzakirə edilərək parlamentin plenar iclasına tövsiyə edilib, deyə deputat əlavə etdi.